Azərbaycan Respublikasının prezidenti İlham Əliyev və Rusiya Federasiyasının prezidenti Vladimir Putinin iki tərəfli görüşü olub. Hörmətli İlham Heydəroğlu, sizi Moskvada bir daha salamlayıram. Təklifimi qəbul etdiyinizə, Rusiyanın paytaxtına gəldiyinizə görə sizə bir daha təşəkkür etmək istəyirəm. Təbii ki, ötən ilin ən mühüm hadisəsi Dağlıq Qarabağda vəziyyətin ağır keçməsi olub. Lakin mən məmnun olduğumu bildirmək istəyirəm ki, biz hər halda döyüş əməliyyatlarına, qan tökülməsinə son qoya bildik. Bugünkü işin nəticəsi barədə indicə dediyimiz kimi sülh məramlı missiya öz funksiyasını yerinə yetirir və bütövlükdə vəziyyət tədricən normallaşır. Bugün bizim imzaladığımız birgə bəyanatın əsasını uzunmüddətli perspektivdə vəziyyətin nizamlanması istəyinin təşkil etməsi isə fikrimcə çox vacibdir. Lakin Dağlıq Qarabağ nizamlanması ilə bağlı hadisələrin kontekstindən əlavə bizdə iki tərəfli gündəlik də mövcuddur və bununla əlaqədar bizim Böyük Vətən müharibəsində qələbənin 75 illiyini qeyd etməyimizlə bağlı işi bir daha vurulmaq və təşəkkürümü bildirmək istərdim. Bu, bütün ölkələrimiz üçün, postsovet məkanındakı bütün ölkələr üçün çox əlamətdar hadisə idi. Ona görə ki, biz hamımız o vaxtki ümumi vətənimizin azadlığı, müstəqilliyi uğrunda mübarizədə iştirak edirdik. Bugün Rusiya ilə Azərbaycan arasında münasibətlər çox uğurla inkişaf edir. Bu, ilk növbədə əlaqələrin iqtisadi tərkib hissəsinə aiddir. Bizim birgə işimizin əksər istiqamətləri, o cümlədən iqtisadiyyat istiqaməti üzrə üst-üstə düşən maraqlarımız çoxdur. Mən çox ümid edirəm ki, bütövlükdə Cənubi Qafqazda vəziyyətin nizamlanması üzrə iş, şübhəsiz, indicə dediyim kimi, bizim ikitərəfli münasibətlərin də xeyrinə olacaq. Mən onu əsas götürürəm ki, bu nizamlanma bizim həm iqtisadiyyatda, həm də humanitar sahədə daha sıx, daha sistemli münasibətlər qurmağımıza imkan verəcək. Bugün Moskvada olmağınıza görə sizə bir daha təşəkkür etmək istəyirəm. Sizə təşəkkür edirəm. Выстраивает наши отношения не только в экономике, но и в гуманитарной сфере. Еще раз хочу вас поблагодарить за то, что вы сегодня в Москве. Спасибо, уважаемый Владимир Владимирович. Всегда приятно находиться в столице России. Сау olun, hörmətli Vladimir Vladimirovic. Rusiya paytaxtında olmaq mənə həmişə xoşdur. Dəvətə, həmçinin üç tərəfli görüşün keçirilməsi təşəbbüsünə görə sizə bir daha təşəkkürümü bildirmək istərdim. Görüş çox faydalı və hesab edirəm ki, səmərəli oldu. Ona görə ki, görüşün yekunlarına əsasən biz bəyanat imzaladıq. Bu, müharibə qutarandan 2 ay sonra imzalanmış və mahiyyət etibarilə keçən il baş verənlərə yekun vuran ikinci bəyanatdır. Bu bəyanat bizim regionda tamamilə yeni vəziyyət yaranmasına, nəqliyyat kommunikasiyalarının bərpasına yönəlib. Bizim üçün bu, böyük əhəmiyyət kəsb edir. Çünki beləliklə, 30 ildən artıq müddətdən sonra Azərbaycan-Ermənistan ərazisindən keçən nəqliyyat kommunikasiyaları vasitəsilə Azərbaycan Respublikasının Naxçıvan Muxtar Respublikası ilə əlaqə imkanına, Ermənistan da Azərbaycan ərazisindən keçməklə Rusiyaya, İrana dəmir yolu çıxış imkanına malik olacaq. Biz həmçinin Naxçıvan Muxtar Respublikası ərazisindən keçməklə Türkiyə bazarına çıxış əldə edəcəyik. Türkiyənin və Rusiyanın dəmir yolu arteriyaları birləşəcək. Yəni, bu bəyanat çox böyük perspektivlər açır və əminəm ki, bizim bugün yaratdığımız işçi qrupu səmərəli işləyəcək. Layihələrin reallaşdırılması barədə bizə vaxtaşırı məruzə edəcək. Orada bir deyil, bir neçə layihə var. Əminəm ki, onların hamısı reallaşacaq. Hərbi əməliyyatların dayandırılmasında və 9 noyabr tarixli bəyanatın imzalanmasında şəxsən iştirakınıza görə sizə bir daha təşəkkürümü bildirmək istərdim. Hesab edirəm ki, siz Rusiyanın lideri, həm Ermənistanın, həm də Azərbaycanın qonşusu kimi iradə, qətiyyət, müdriklik nümayiş etdirdiniz. Sizin təşəbbüsünüzlə baş tutmuş bugünkü görüş bir daha bu məsələyə necə böyük diqqət yetirməyinizə dəlalət edir. Təbii ki, bu bizi çox sevindirir. Çünki bütün regionda vəziyyətin müsbət inkişaf dinamikası çox cəhətdən Ermənistan ilə Azərbaycan arasında artıq tarixdə qalmış münaqişənin nizamlanmasından asılı olacaq. Tamamilə yeni, əvvəllər bəlkə də hətta təsəvvür edə bilməyəcəyimiz perspektivlər açılır. İki tərəfli münasibətlərə gəldikdə isə ötən ilin pandemiya ilə əlaqədar ağır keçməsinə baxmayaraq hər halda bizdə əmtəə dövriyyəsinin azalması o qədər də çox olmayıb. Əminəm ki, bu il biz bütün bunları kompensasiya eləyəcəyik. Gündəlikdə o cümlədən iqtisadi sahədə çox geniş məsələlər durur. Siyasi sahədə Azərbaycan və Rusiya artıq çoxdandır ki, strateji tərəfdaşlardır. Müharibənin dayandırılmasında, ha belə sülh məramlı missiyada Rusiyanın fəal iştirakı məhz ona dəlalət edir ki, bu uzunmüddətli strateji tərəfdaşlıq münasibətlərinin çox yaxşı dinamikası var. Siz ölkələrimiz arasında humanitar əməkdaşlığı qeyd etdiniz. Bu əməkdaşlıq həmişə yüksək səmimiyyəti,
səmərəliliyi və konkret nəticəyə yönəlməsi ilə fərqlənib. Bütün başqa sahələrdə də biz həm bu il, həm də sonrakı illərdə çox səmərəli əməkdaşlıq etməyə əzmindəyik. Ermənistan ilə Azərbaycan arasındakı vəziyyət uzun illər boyu yaranıb və nəticə etibarilə həll edilib. Mən əminəm ki, erməni tərəfi 9 noyabr tarixli bəyanatı təftiş etmək üçün heç bir cəhd göstərməyəcək. Hər iki xalq gələcək barədə və barışıq haqqında fikirləşmək üçün özündə iradə və müdriklik tapacaq. Dəvətə görə və bu təşəbbüsünüzə görə bir daha sağ olun. Я уверен, что не будет никаких попыток с армянской стороны ревизии заявления от 9 ноября, тем, чтобы оба народа нашли в себе волю и мудрость думать о будущем и о примирении. Еще раз спасибо за приглашение и за эту инициативу.